Salam, hər vaxtın xeyir olsun, dəyərli YouTube kanalı izləyicilərim. Bugün Sabşeyanrayon Masazır qəsəbəsində Prospekt yola çox yaxın bir ərazidə, yəni avtobuslarla canlanan, cəmi 20 metr aralıqda yerləşən belə bir həyət evimizlə tanış edirəm sizi. Çox bir münasib bir qiymətə təklif olunur. 2 mərtəbə 4 otaqlı evimiz təcili satılmalıdır. Gördüyünüz kimi evimizin içində yaşayış var. Evimizdə bəzi əşyalarda qalacaq. Gördüyünüz kimi kombi sistemi qoyulub hazırdır. Evimizin silinməsi, yəni kombi sistemidir. Evimizə gələn yol birbaşa asfalt yoldur. Baxın, göstərim sizə. Ətraf hamısı yaşayışdır. Bir daha belə göstərim sizə. Yəni, ətraf hamısı tam yaşayışdır. Keçək evimizin içərisi tanış edim. Kommunallar haqqında məlumat verim vəri başdan. Qaz zəsudur, işıqdır, mərkəzi kanalizasiya sistemidir. Və onu da qeyd edim ki, evimizin həyətinə rahatlıqla bir maşın daxil ola bilir. Evimiz 6 daş kürsü üzərindədir. Tam təmirli bir evdir. Münasib qiymətə təklif olunur. Baxın, dəhlizdən içəri daxil olduqda sağda belə bir qonaq otağımız yerləşir. Qonaq otağımızın pəncərəsi evimizin bir başı onun hissəsinə baxır. Baxın, evimizin istedilməsi kombi sistemidir. Mətbəxi göstərim sizə. Mətbəx mebeli yığılmayıb, amma yəni yığan şəxs, alan şəxs öz zövqü ilə yığdıra bilər. Mətbəximiz də yetəri qədər genişdir. Və birinci mərtəbədə yerləşən sanitar qovşağı göstərim. Baxın, birinci mərtəbədə yerləşən sanitar qovşağı, baxın, bütün aksesuarları qoyulub, tam hazırdır. Yəni, evimiz gil yaşa bir evdir. Heç bir xərc tələb etmir. İkinci mərtəbədə, birinci mərtəbə ilə ikinci mərtəbənin arasında üzr istəyirəm. Qladovka. Və onu da qeyd edim ki, birinci mərtəbə ilə ikinci mərtəbənin arası monolit betondur. İkinci mərtəbə. İkinci mərtəbəmizdə 3 yataq otağı, yenə bir sanitar qovşaq var. Baxın, ikinci mərtəbədə yerləşən yataq otaqlarımızdan biri. Geniş bir yataq otağı və daha bir belə işıqlı geniş yataq otağı var. Həqiqətən geniş bir evdir və daha bir üçüncü yataq otağımız ikinci mərtəbədə və onu da qeyd edim ki, balkona çıxış da var. Çox mehriban bir qonşular var həqiqətən və keçək sizi ikinci mərtəbədə yerləşən sanitar qovşaqla tanış edim. İkinci mərtəbədə yerləşən sanitar qovşaq ki, sanitar qovşaqda da yəni bir ünitaz qoyulub, paltar yuyan. Yəni ikinci mərtəbədəki istifadə olunmur deyə aksesorların hər biri qoyulmuyor. Ətraflı məlumat üçün nömrəmlə əlaqə saxlaya bilərsiniz. 070-330-90. Evimizin qiyməti 65 min manata təklif olunur. Təbii ki, real alıcılarımıza indirim də olacaq. Gözəl bir indirim olacaq. Daha ətraflı məlumat üçün nömrəmlə əlaqə saxlaya bilərsiniz. 070-330-90. Buyurun.